Düz bir il önce küçelerine gaz, ışık, su ve kanalizasyon xətti çekilirken sevinirler ki, bütün problemleri həll olunur. Ancak sonuncusu kanalizasyon xətti yaddan çıxıb. Mehdiabad qəsəbəsi Ceyhun İsmailov küçəsində həllini gözləyən problemlerden Rəşad danışacaq. Qonşunun həyətindən bu kanalizasyon mənim evimin altına gedir. Mənim evim belə partlayır. Bir ətək pul verib ev dikdirmişdi. Lakin ərazidə kanalizasiya xəttinin olmaması səbəbindən çirkab sular evini qəzalı vəziyyətə salıb. İndi ev uçma təhlükəsi ilə üz-üzədir. Problem tez bir zamanda həll olunmazsa təhlükə digər evlər üçün də qasılmazdır. Daha harada 20 ildən artıqdır yaşayıram. Qaz çəkiləndə dedilər sizdə kanalizasiyada çəkirik. O 20 ildən sonra təzə başlamış. Haradasa 2003-də başladılar çəkməyə. O bu, heç kanalizasiya yoxdur. Həftədə 2 dəfə, 3 dəfə kanalizasiya maşını çağırarak bu suyu çöktürürük. Görüntülər Abşeron rayonu Mehdiabad qəsəbəsi Ceyhun İsmailov küçəsindəndir. Kanalizasiya xəttinin olmaması səbəbindən sakinlər çirkab suları həyətlərində qazılan quyulara axıdırlar. Kanalizasiyamız yox. Uşaq çimməyə qorxub. Aparır su müəssisəmizdir uşağı götürüb gətirir. Yağış yağanda yəni küçə dolur. Biz uşaqlarımızı məktəbə aparıb gətirə bilmirik. Zibillər dolur, daşır. Həmin massivdə əksər küçələr kanalizasiya xətləri ilə təmin edilsə də 20-dən artıqdır ki, bu küçə kanalizasiya xəttinin layihəsinə salınmayıb. Küçədəki sosial problemlər təkcə kanalizasiya ilə kifayətlənmir. Onlarla ailənin yaşadığı bu küçə bu günə kimi asfaltlanmayıb, boğazmış kimi sakinlər məişət tullantılarını atmağa yer də tapmır. Mehdiabad Bələdiyyəsindən bildirildi ki, söz gedən ərazidə yolun bu il sonuna kimi asfaltlanması nəzərdə tutulur. O ki, qaldı bu küçəyə zibil qutuların qoyulmasına, deyirlər ki, bu da mümkünsüzdür. Səbəbsə, bir neçə küçələrimiz var ki, onların asfaltı proqramına salıbdır. Onlardan da biri Ceyhun İsmailov küçəsidir. Zibillə gəldikdə yaydı, istidi, ancaq vətəndaşlar da haqlı olaraq, yəni onları da başa düşmək olar. Məqsədi uyğun bu günlərə ancaq zibilin daşınmasıdır, yeşiyin qoyulması yox. Vaxtında daşınsın. Təbatən ərazi də böyükdür, maşınımız da az olduğundan. İndi arada bir nasazlıq olanda biraz narahatçılıq olur, ancaq buna baxmayaraq vaxtı-vaxtında çalışırlar ki, yerinə yetirsinlər. Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, gələcəkdə həmin ərazidə master plana əsasən kanalizasiya xəttinin çəkilməsi nəzərdə tutulur. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.